Mən 7 ildir bu sənətdəyəm. Artıq elə bir 1-2 il öyrənmək içində olmaq daxil. Yəni ölkədən kənarda da işləmişəm, ölkədə də işləmişəm. Yəni ölkədə ancaq Lənkəran şəhərində işləmişəm demək olar ki. 14-15 yaşında bu sənətdəyəm. Ən çox həvəsim olub da, yəni bu sənətdə indiyim günün bu çağındakı, yəni gələcəyə qədər yəni həvəsim var. Həvəs olduqda öyrənmək daha tez alınır, həm də yaxşı alınır. Yəni mən işləyirdim, amma avadanlıq yəni şəxsi olaraq özümün yox idi, elə deyək. Sadəcə hansısa salonda maraqlanırdım, yəni dolu obyekt olanda girirdim, orada işləyirdim. Bu məşğulluqla maraqlandım və müraciət elədim 1 il ərzində, sağ olsunlar, yəni heç 1 il də çəkmədi. Avadanlıqlar təqdim olundu, dərs keçdi 10 gün, biznes plan falan. Onlar öyrədildi və avadanlıqlar verildi. Şükür olsun, yəni, hal-hazırda göz qabağında da avadanlıqlar buradadır, çox şümayardır. İndi yəni bilirəm ki, şəxsən özümün də avadanlıqlar, belə deyim. Həvəsi olan şagirdə əlbəttə ki, həm pis vərdişlərdən kənarda saxlamaq, həm də ki, gələcək həyatı üçün bir yaxşı bir yerdə işləsin, pul qazansın, gələcəyi yaxşı olsun. Amma həvəsi olduğu halda da yəni.